Baxın ki, biləsiniz, make-upda ombre inqilabı. Bu trend saçlar və dırnaqlardan sonra dodaq boyalarında da dəb halını alıb. İtalyan mətbəxinin ən məşhur təqdimatçısı spagetti. Bizimlə qalın, bu yemək növünün 4 yeni üsulunu təqdim edəcəyik. Bundan başqa, texno və sosial aləmdə baş verən ən son yeniliklərlə hashtag. Virtual turumuza ayaqla da yol qısadır. Bu dəfə səfərimiz qonşu Batumiyədir. Beləliklə, başladıq. Bax, Aytən, ümumiyyətlə mənə çox maraqlıdır. Sən həyatımın, belə deyim də, əksər vaxtını, əksər zamanını harada keçirdirsən? Nə qəribə sualdır və məni yaman yerdə axşamlatdım necə deyərlər, amma düşünürəm ki, bax, kitabxanada deyə bilməyəcəm, təəssüf olsun ki. Çünki axır vaxtlar ümumiyyətlə kitabxanaya getmək haqqında düşünmürəm, vaxt məhdudiyyəti, yəni ancaq evdə oxuduğum kitablar və yaxud da belə, amma yəqin ki, ev işdə olur bizim əsasən həyatımızın bir çox hissəsi və bir də tıxaclarda, yolda biz ora harasa gedərkən yolda tıxaclarda da kifayət qədər çox vaxt sərf edirik. Amma əslində bu sualı sənə elə belə vermədim. Çünki belə bir məlumat sərtezdən qarşıma çıxıb, demək statistikaya əsasən insanlar öz vaxtlarını, ümumiyyətlə həyatlarının 90% demək olar ki, qapalı yerlərdə keçirdilər və elə doğrudan da sən deyə, məsələn işdə oluruq, işdən də çıxırıq. Məsələn maksimum ola bilsin 1-2 saat, yəni uzaqda qalırsa 2 saat yolda və yenə də evdə, yenə də qapalı yerdə. Amma əslində heç də belə deyim də, xoşa gəlməyən məqamdır yəni bu. Bax, Sabina, məsələn, qışda hava soyuqdur, biz qaçırıq evə və yaxud da avtomobilə nəqliyyat, ictimai nəqliyyata qaçırıq, olsun. Tək isti yeri olsun. Birazdan da fikirləşəcək, yay gələcək və güneş bizim başımıza döyəcək, olmaz güneş altında. Amma yayda insanlar çoxsa gedir tətilə, məsələn, axşamlar çıxırlar, amma məsələn, qışda heç axşam da biz çöldə, yəni ki, təbiətdə vaxt keçirmirik, dəniz kənarında olmuruq. Bu haqda düşünmək doğrudan, sən baxırsan ki, kifayət qədər çox müddət ömrünün çox hissəsini qapalı məkanda keçirdirsən və nə pis bizim halımıza. Doğrudan da hər vaxtınız xeyir olsun, dəyərli Güney Azərbaycan izləyicilərimiz. Baxmağa nə var? Efirdədir. Bugün də düz bir saat ərzində bu gözəl studiyada sizin həm söhbətiniz mən Sabina və Aytən olacaq. Elə isə ekranlara yaxın əyləşin, biz başlayırıq. Hər vaxtınız xeyir xanımlar və cənablar. Bizim ilk rubrikamız elə sağlam ol bölümü adlanır və Sabinanın da vurguladığı kimi biz həyatımızın, ömrümüzün çox təəssüflər olsun ki, böyük hissəsini məhz qapalı məkanlarda keçirdirik. Amma məsələn, bizim sizə təqdim elədiyimiz rubrikada Pərvin bizə maraqlı hərəkətlərdən, idman hərəkətlərinin fiziki aktiv həyat tərzindən danışacaq və biz onları elə qapalı məkanda, eyni zamanda açıq hava altında da bəzilərinin yerinə yetirə bilərik. Gəlin birlikdə izləyək. Salam əziz izləyicilərimiz, bugün də Sevli xanım yenə də mənim yanımdadır. Çünki Sevli xanımdan biz o qədər faydalı məsləhətlər alırıq ki, məhz belə deyim, sizin üçün. Çünki bəzən zallara gedirsiniz, amma heç bir trenerlə məşğul olmursunuz və siz bilmədən, kör təbii şəkildə alətlərdən istifadə eləməklə siz öz bədəninizə zərər də vura bilərsiniz. Elə bütün bunların qarşısını almaq üçün Sevli xanım çox sağ olsun ki, bizim hər dəfə istər eş şəraitində, istər idman zalında nəyi necə etməliyi bizə yardım eləyir. Bugün də siz bizə təhvil eləməmizə çiyin hərəkəti geçirəcək. Bəli, bugünkü günümüz, məşq günümüz çiyinə həsr olunacaqdır. Çox xanımlar demək olar ki, çiyin hissəsinə məşq eləmirlər və aşağı böyük, yuxarı hissə çox kiçik və geyimlər də geyinəndə çox pis görsənir. Onun üçün də mütləq çiyinə də məşq eləmək lazımdır. Elə isə, əgər sizə çiyininizdə bağlı problem yaşayırsınız və yaxud da ki, ola bilər ki, heç problem yaşanmırsa, amma daha gözəl görünməyini istəyirsiniz, paltarlar geyinəndə daha cəlbəci görünmək istəyirsinizsə, Sevgi xanımın məsləhətlərinə qulaq asın. Buyurun. Hər birinizi salamlayıram. Bugünkü məşqimiz çiyinə həsr olunur. İlk növbədə bizim başla çiyin üçün edəcəyimiz hərəkət ştang vasitəsilə olacaqdır. Ştang vasitəsilə, deməli, ştangın sinə hissədən başın üzərinə qaldırılmasıdır. Bu hərəkətin düzgün hərəkət həyata keçirilməsini sizə indi göstərirəm. İlk növbələrdə biz balaca belə bir yüngül çəkidə olan ştangı götürürük, istifadə edirik. Bunu sinənin üzərinə qoyuruq və bu hissədən başın üzərinə düz şəkildə qaldırırıq.
İlk günlərdə bu hərəkəti biz başlayanda 12, 10 sayılan 3 dəfə 3 yanaşma eləyirik. Növbəti artıq məşqlərdə, növbəti həftələrdə isə biz çəki artırıb məşq eləyə bilərik. Sadəcə olaraq çəkilərlə biraz ehtiyatlı olmaq lazımdır ki, çiyin əzələsi daha tez zədələnir. Növbəti hərəkətimiz isə bizim qantellər vasitəsiləndir. Qantellər vasitəsilə birinci hərəkətimiz deməli, əllərimizin yana doğru açılmasıdır. Bu, çiyinin orta bölgəsinin, orta əzələsinin inkişafı üçündür. Deməli, belə, biz bu hərəkəti həyata keçirdərkən qantelləri çiyin məsafəsində yuxarı qaldırırıq əllərimizi. Bu hərəkəti də biz 12 say, 10, 12 say 3 yanaşma ilə başlayırıq. Daha növbəti həftələrdə isə ya qantelin çəkisini qaldırırıq, ya da ki, necə deyərəm, sayları artıra bilərik. Bu artıq bizim məqsədimizdən əzələmizi böyütmək və yaxud da ki, piyimizi yandırmaq üçün istifadə eləməyimizdən asılıdır, məqsədimizdən asılıdır. Növbəti hərəkət isə qantellərin önə doğru qaldırıq əllərimizi. Qantellər vasitəsilə əllərimizin önə doğru qaldırılmasıdır. Bu hərəkəti biz ştang vasitəsilə də edə bilərik, həmçinin qantellərlə də edə bilərik. Bunu bir həftə biz bunun qantellər vasitəsilə, növbəti həftələrdə isə dəyişikliyi olsun deyə ştangla işləyə bilərik. Deməli, hərəkətin işlənmə qaydasını sizə izah eləyirəm. Qantellər vasitəsilə biz əllərimizi çiyin məsafəsinə doğru qaldırırıq. Və bunun sayında 10-12 işləyirik 3 yanaşma ilə. Xatırladım ki, biz bu hərəkəti hər iki əlimizi birdən qaldıra bilərik və onları növbə ilə də qaldıra bilərik. Beləliklə, keçid alırıq bəzən düzən rubrikasına. Artıq müasirləşən dünyamızda ambre saçlara rast gəlirik, ambre dırnaq boyalarına rast gəlirik və ən nəhayət ambre dodaq boyalarına da rast gəlirik. Hansı ki, siz onu Sabina'da tez-tez görürsünüz. Bugün mənim də, məsələn, makyajımda istifadə olunub ambre dodaqlar və ümumilikdə xanımların məncə ən çox sevdiyi dodaq boyalarından biri də ambre dodaqlar. Ona görə ki, ambre dodaqlar nəticəsində dodaq çərçivələrin daha tünd boyuyursan və dodaqların içəri tərəfində nisbətən açıq rəng istifadə olunur ki, nəticədə dodaqlar daha həcimli görsənə bilir. Daha həcimli deyərdim və daha maraqlı, çünki bu yaxınlarda ümumiyyətlə son zamanlar hər zaman bu videolara baxırdım. Məsələn, xanımlar çox gözəl, fərqli-fərqli rəngləri qarışdırırlar və həmişə deyirdim nə gözəldir, nə gözəldir. Sonra ağlıma gəldi ki, niyə elə yalnız baxıb deyirəm ki, nə gözəldir. Əslində özüm də eləyə bilərəm və doğrudan bir neçə dəfə elədim və məsələn, bundan əvvəl çəkilişimizdə də elədim. Hətta sənə də biraz öncə dedim ki, məsələn, qırmızı dodaq boyasıdırsa, onun qıraqlarını məsələn daha tünd eləməli. Tünd yəni sırf fərqlənən tünd boyam olmadığına görə məsələn mən onu qara göz qələmi ilə elədim. Yəni əslində fərqli-fərqli belə deyim də üsullardan, hilələrdən xanımlarımız istifadə edir. Mən etiraf eləyirəm, sən vizajda xariqələr yaradırsan, necə deyirlər. Doğrudan da yəni qara göz qələmi ilə qırmızı ambre dodaqları çəkmək çox asan bir hal deyil. Görürsən, asan deyil, amma yəni ki çox yaxşı sadəcə olmuş səndə. İnsan daha çox yəni ki bəli risk istəyir və hər zaman düşünürəm ki məsələn nəyi nəyə qata bilərəm. Adətən bir dəfə də belə bir eləmişdim. Daha açıq tonlardan istifadə edirdim və fərqləndirmək üçün axı, yəni ki, çərçivəsi fərqlidir, orta hissəsi dodağın fərqli olmalıdır və əlimin altında belə deyim tonal kremi gördüm, götürdüm, yəni barmağımı oraya istədim və ortasını həmin o tonal kremdən elədim və doğrudan da çox mükəmməl oldu və heç də deməzsən ki, məsələn, dodağında qara göz qələmi var, məsələn, tonal krem var, dodaq boyası var. Əslində bu, bax belə haradasa deyərdim, rəssamlıq qabiliyyəti istəyir. Bacarığın var. Necə? Yox, heç rəsm çəkə bilmirəm, amma makiyaj eləyə bilmirəm. O da bilirsən necə, məncə zaman lazımdır, məsələn, fərqli-fərqli video çarxları izlədikdən sonra öyrənirsən. Amma izləyicilərimizə, xanımlarımıza heç də o YouTube-da axtarış edib, makiyajla bağlı video dərsləri izləmək lazım deyil, çünki artıq bəzən düzən var. Və elə bugün də bəzən düzəndə mən sizə ambre dodaqları eləməyə öyrədəcəm.
Artıq neçə vaxtdır ki, moda və trend sevərlər ambre ilə təəccübləndirməyi davam etdirməkdədirlər. Ambreli saçlar, ambreli dırnaqlar, ambre paltar və aksesuarlar. Kosmetika həvəskarları olan xanımların istedadı sayəsində bu effektdə artıq həm də dodaqlar üzərində nail olmaq olar. Ambrenin əyləncəli tərəfi budur ki, onu istənilən rəngdə olan dodaq boyası ilə əldə etmək mümkündür. Yəqin ki, sizin də sevib seçdiyiniz dodaq boyanız vardır. Məsələn, al qırmızı seçək. Bundan əlavə isə sizə al qırmızıdan bir ton tünd dodaq boyası və konturu və eləcə də bir ton açıq, məsələn, moruq rəngi dodaq boyası və ya geli lazım olacaq. Adət etdiyiniz və sevdiyiniz istənilən dodaq boyası ilə başlaya bilərsiniz. Əsas dodaq boyanızdan bir ton tünd dodaq konturunu dodaqlarınızın kənar hissələrinə səliqə ilə çəkin. Daha sonra bir ton tünd dodaq boyasını çəkməklə onu dodaq konturunun izləri ilə ehmallıca azacıq içəriyə doğru yayın. Bir ton açıq dodaq boyasının və ya gelinin dodaqların içəri hissəsinə sürtün. Digər maraqlı ambre effekti rəng çalarlarının ardıcılığın tam əks istiqamətdə sıralanması ilə alınır. Dərinizə yaxın tonda dodaq konturu ilə başlayın. Dodaqların içəri hissəsini çəhrayı və ya mərcan rəngli dodaq boyası ilə tamamlayaraq fərqli ambre görüntüsünü əldə edə bilərsiniz. Beləliklə, dodaqlar da rəngarəng ola bilər. Sadəcə bunu düzgün bir şəkildə etsəniz, əla və heç də gözə çarpan və süni görsənməz dodaqlara sahib olacaqsınız. Bizimlə hər zaman bəzənib düzənin ki, bəzəkli görünəsiniz. Desert bölümündə isə biz 4 növ tərəvəzli spagettidən söhbət açacaq. Ümumilikdə spagetti məncə hamının daha çox sevdiyi bir yemək növüdür. Ona görə ki, çox əziyyət çəkilmir spagetti üçün. Amma məhz xanımların əsasən də qorxusuna səbəb olur. Çünki spagetti onlarda kilo artımına səbəb ola bilər və tərkibində kalori çoxdur. Amma əslində hesab olunur ki, bizim qorxduğumuz o kalorinin çoxluğu heç də spagetti ilə və yaxud da makaron və yaxud da makaron onların heç birinə aid deyil. Əslində, spagettinin üzərinə əlavə olunan əlavələrdir, hansı ki, bunlar sos hesab olunur və yaxud da üzərində xüsusi yeməklər biz spagettinin qəlyanaltları yanında yeri və onlar məhz kalorinin çox olmasına səbəb olur və piylənməyə səbəb olur. Tamamilə doğrudur. Biz hətta makaronlarla bağlı yəni süjeti təqdim eləyəndə biz bunu vurğulamışdıq. Yəni ki, bəzi xanımlar düşünür, aha, un məmulatları da, makaron da, spagetti də əslində kökəldir, amma heç də belə deyil, sadəcə olaraq onların düzgün belə düzgün formada yemək lazımdır. Doğrudan Sabina, həm də ki, məsələn, elə spagettilər var ki, tərkibi qara buğda unundan hazırlanır. Çovdar unu deyirlər, səhv eləmirəmsə və çox bəyənirəm belə spagettiləri. Bax, tərəvəzli spagettilər düşünürəm ki, daha çox xeyirlidir. Bir də ki, nəinki mən belə bir məlumat rastıma çıxıb ki, əslində manlı yarması hesabı olunan uşaqlara da çox körpə vaxtından verirlər onu, hazırlayırlar. Məhz spagetti və makaronun əsas xammalı bu manlı yarması. Məsələn, ümumiyyətlə, mananı da çox sevirəm uşaqlıqda. Amma heç oxşamır, biz bir-birinə heç dadları da bənzəmir. Mən qəribə gəldi mənə bu məlumat oxuyanda. Amma bəzən də yəni, elə belə qəribə məlumatların çoxsa elə doğru olur. Və fikir vermişəm, məsələn, sən spagettini vurguladın. Doğrudan da yəni ki, əziyyət çəkmək lazım deyil onu hazırladıqda. Və elə hər zaman, məsələn, adətən vaxtım olmayanda və tez evə gəlib nəsə hazırlamaq lazım olanda, elə çox zaman, məsələn, o adi spagettilər bizi belə deyimdə xilas eləyir. Mən axırmaqlar fikir verirəm ki, ən çox elə yediyimiz məhsullar məhz spagettilərdir. Amma hər zaman, belə deyim, evdən kənar yeməyi yiyəndə, hansısa restoranda və menüdə o spagettiləri görəndə həmişə onlardan qaçmışam. Çünki düşünürəm, mən onu sifariş eləsəm, cəmaatın yanında mən onu necə yiyəcəm? Axı, çoxsunda kompleksdir, yəni ki, biraz yemək baxımından narahat da əslində mən belə deyərdim. Amma bax, həmişə mənə maraqlı gəlir, məhz başqa yerlərdə yemək yerkən mən xoşlayıram ki, spagettinin qoydadına baxım, görəsən, eyni hamının hazırladığı spagetti necə fərqli formalarda təqdim eləmək olar. Bu da mənə maraqlı gəlir. Belə, biz indi gəlin öyrənə desert rubrikasında görə Aliyə bizə hansı fərqli 4 spagetti növündən danışacaq. Soyuqlu bekonlu spagetti.
Toyuğun sinə ətini doğrayıb tavada yağda qızartmağa başlayırıq. Duz istiyot zövqə görə, sarımsağı xırda-xırda doğrayıb əlavə edirik. Brokkoli, süd, sürtkəcdən keçirilmiş parmizan pendiri, cəfəri, bikon və sonda qaynadılıb süzülmüş spagettini əlavə edib qarışdırırıq. Buyurun, süfrəyə vermək olar. Krivetli spagetti 1 xörək qaşığı kərəyağı, 3 diş sarımsaq, soyulmuş krivetlər, duz istiot zövqə görə, 1 limon, qırmızı istiot, doğranmış cəfəri və sonda qaynadılıb süzülmüş spagettini əlavə edirik, qarışdırıb süfrəyə veririk. İspanaqlı spagetti. Tavaya bitki yağı əlavə edib ispanağı qovururuq. Göbələyi iki yerə bölüb, dilimləyib tavaya əlavə edirik. Zövqə görə duz və istiot vururuq. Pesto sousu, sürtkəcdən keçirilmiş parmizan pendiri və sonda qaynadılıb süzülmüş spagettini əlavə edirik. Qiyməli spagetti. İlk növbədə qiyməni qızardırıq. Doğramış soğan əlavə edirik. Zövqə görə duz və istiot vururuq. Qiyməmiz qızarana kimi pomidor da əlavə edirik. Daha sonra süd, reyhan sousu əlavə edib qarışdırırıq. Və budur, süfrəyə vermək olar, buyurun. İndi isə əziz izləyicilərimiz, biz sizinlə bərabər 20-ci əsrin ən məşhur kino ulduzundan danışacaq. Əlbəttə söhbət gözəl, cəzbedici və valeh edici Marilyn Monroe-dan gedir. Adətən belə deyim, sarışın xanım dedikdə dərhal gözünə məhz bu xanım gəlir, onun o xüsusi ağ donla, belə deyim də, havalı ağ donu ilə belə deyim də, görüntüləri gözünə gəlir verməyi. Və doğrudan da çox sevirəm əslində onun o belə deyim rahatlığını. İnsan belə deyim çox belə ünsiyyətçil bir insan belə deyim də təəssüratını bağışlayır əslində və son zamanlar belə deyərdim də, yəni məhz insanların çoxsu vurğulur ki, məsələn, ölümündən sonra o daha belə deyim də populyarlıq qazanmağa başladı, belə deyim, milyonlara dəyər bir aktrisa kimi hətta ona ad verdilər, amma buna baxmayaraq, yəni ki, həyat dövrü o məsələn filmlərdə çəkilirdi və bəzən elə olurdu ki, hansı eyni filmdə çəkildiyi aktyorlardan qonorarı qat-qat hətta baş oldu oynadığı eyni aktyordan 10 dəfə qonorarı az alırdı. Amma bir Sabina düzdür, ölümündən sonra daha çox məşhurlaşdı. Məşhurlaşdı deyə bilmərik Marilyn Monroe, amma daha çox unudulmadı. Bununla seçilə bilər, amma Marilyn Monroe sağ ikən də məhz onun ad günü mübarək cənab prezident və sərxoş halda prezidenti o Kennedy ilə olan münasibətləri, eyni zamanda o mahnını oxuması, yəni Marilyn Monroe həyatında olduğu, yaşadığı dönəmdə də kifayət qədər ajotaj yarada bilirdi və həmişə də marağa səbəb olurdu. Eyni zamanda mən belə bir məlumata rast gəldim. Ümumilikdə Marilyn Monroe-nu çox bəyənirəm və onunla bağlı nə oxuyuramsa çalışıram məlumatları yadımda saxlayım. Amma belə bir məlumata rast gəldim ki, deməli deyilir ki, Marilyn Monroe ona görə hələ də üstündən illər keçməsinə baxmayaraq ölümündən hələ də arzulanan, ən çox arzulanan qadın hesab olunur. Ona görə ki, Marilyn Monroe məhz 37 yaşında, 36-37 yaşında həyatının ən gözəl dönəmində, qadının bir ən gözəl dönəmində həyatdan vidalaşdı. Hardasa düşünərdim, belə deyərdim, tez bəlkə də həyatdan getdiyinə görə hardasa əl çatmaz bir xanım kimi yenə də qaldı. Amma buna baxmayaraq, məsələn, o belə bir məlumat da var, öz adından hər zaman narazı idi. Məsələn, bir onun adı başqa idi. Bəli, yəni ki, həyat dövrü o hardasa 4 dəfə belə deyim, öz adını əslində dəyişib və heç də yəni onu qane eləmirdi. Amma buna baxmayaraq, yenə də hər kəs onu sevir, elə Marilyn Monroe kimi qəbul eləyir və belə bir məlumatım da var ki, o yeməkləri, yəni ki, çox dadlı yemək pişirmək bacarığı da var idi bu xanımın. Bunu bilirdiniz. Məndə də, məsələn, mənim də bildiyim məlumatlara görə ona görə adlarını dəyişirdi ki, Marilyn Monroe saçı əslində o qaraşın xanımı idi. Saçı qara idi və çox da yaxşı yaraşırdı qara saçları ona. Məhz saç qara saçlarından imtina elədi. Eyni zamanda ad və soyadından ona görə imtina elədi ki, karyerasının ilk illərində Marilyn Monroe daha çox açıq-saçıq səhnələrə çəkilmişdi və kifayət qədər açıq-saçıq səhnələrə çəkilmişdi. Artıq ondan sonra o özün başqa daha yaxşı, daha ciddi obrazlarla sınamaq istəyirdi və buna görə də
sanki bir növ özündən qaçaraq Merlin Monroe oldu. Amma elə həyatının ən axırıncı dönəmlərinə qədər rejissorlarla sanki mübarizə aparırdı, mübahisə edirdi. Ona görə ki, istəyirdi ki, ona sarışın biraz yüngül, əxlaqlı qadın obrazları verməsinlər və daha ciddi, dramatik rolları yarada bilsin və təəssüf ki, ömrünün sonuna can alınmadı. Amma yaddaşlarda elə o obrazla qalıb, bəlkə doğrudan, yəni bəzən biz düşünürük ki, belə daha yaxşı olar, amma rejissor gözündən, yəni sırf onu belə qəbul edirdilərsə və belə təqdim edirdilərsə, deməli belə olması daha yaxşı. Amma bax məsələn Sabina, onun bəzi sənədli filmləri, onun haqqında çəkilən sənədli filmlərdə. Mən düşünürəm ki, Merlin Monroe ölümündən sonra bax bu cür istəyinə nail oldu. Çünki çox yəni çox şiddətli olurdu onun qəhqəhələri, çox yüksək səslə qəhqəhələr atırdı, amma heç vaxt xoşbəxt qadın deyildi və düşünürəm ki, sanki bir növ ağlayıb bir göz ağlayıb bir gözü gülən qadın dedikdə məhz Merlin Monroe hesab olunar belə bir insan. Bəlkə də düşünürəm, yəni biz düşündüyümüz qədər xoşbəxt deyildi, amma gözəlliyinə məncə söz ola bilməz. Yəni gözəlliyinə söz yox idi, amma Merlin Monroe heç vaxt xoşbəxt deyildi və sən onun haqqında danışarkən dəfələrlə əslində Merlin Monroe ana olmaq istəyirdi və dəfələrlə uğursuz hamiləliklər keçirtmişdi, həyatında olan insanlarla yaxşı münasibət qura bilmirdi və uzun müddətli davam eləyə bilmirdi. Elə bunlar da ona təsir eləyirdi ki, rollarda çox çaşırdı, səhvlər eləyirdi və rejissor, texniki heyəti incidirdi. Hətta bir film var idi, yəni ki, onun çəkilişi zamanı cəmi bir cümləni deməli idi ki, bu mənim çəkə və hətta o cümlədə o 60 dəfə çaşıb. Yəni bir cümlədə belə bilmirdi, doğrudan da sözləri. Amma yenə də dəvətlər alırdı, buna baxmayaraq sevilirdi. Hər kəs onu belə deyim ekran qarşısında donaraq izləyirdi və dəfələrlə izləmək istəyirdi yenə də. Tamamilə haqlısan. İndi isə gəlin baxaq özünə baxdan Merlin Monroe-nun daha başqa hansı gözəllik sirləri və özünə məxsus tərəfləri var, onları izləyək. İdeal gözəllik etalonları illər keçdikcə dəyişir, amma bəzi qadınlar və onların gözəllik obrazları əfsanə olaraq qalır. Merlin Monroe da məhz belələrindəndir. Bəs bu mühtəşəm sarışın gözəlliyini nəyə borçlu idi? Çoxları onun əsl adının Norma Jean Mortenson olduğunu bilmir. Normanın uşaqlığı çox çətin keçib. Anası psixi problemlərdən əziyyət çəkirdi, atasını isə heç tanımayıb. Yad ailələrin evində böyüyən Norma özünü başdan yaratmaq qərarına gəlir. Və az keçmir, onun bu cəhdi tanımış prodüserlərdən birinin nəzərindən qaçmır. Beləliklə Norma Merlinə çevrilir və böyük bir nəslin gözəllik abidəsinə olur. Amma bu gözəllik ona ana təbiət tərəfindən hədiyyə olunmuyub. Merlin geniş burun pərlərini balacalaşdırır, ona daha qəşəng forma verir, çənəsini və dişlərini düzəltdirir, tünd saçlarını saraldır. Bəs cərrah əllərinin yaratdıqlarını nəzərə almasaq, onun əsl gözəlliyi nədədir? O, öz bədən quruluşunu vurğulamağı, qüsurlarını isə örtməyi yaxşı bacarırdı. Merlin burun pərlərinə tünd qəhvəyi ənlik çəkir, burun sümüyünü isə açıq kirşanla bəzəyirdi. Yanaqlarına adətən çəhrayı ənlik sürtürdü. Göz qapaqlarının altına və çənəsinə parıltı vermək üçün ağ zərli ənlik vururdu. Gözlərə gəldikdə isə hamının istifadə etdiyi qara qələm deyil, qəhvəyi qələmdən istifadə edirdi. Göz qapaqlarının kənarlarına balaca ox çəkib onu kölgə kimi yayırdı. Merlin boyanı dodaqlarına fırça vasitəsilə çəkirdi. Həm də 5 rəngdən istifadə edirdi ki, dodaqları daha iri və həcmli görünsün. O deyirdi, qadının iki əsas gözəlliyi, cəzbedici baxışı və gözəl dodaqları olmalıdır. Baxışları vurulmaq, dodaqları isə sevgisini sübut etmək üçün lazımdır. Dərisindəki çirki yaxşı təmizləmək üçün hər gün dəfələrlə duş qəbul edərdi. Dərisini vazelin və zeytun yağı ilə silməyi xoşlayırdı. Çünki onun dərisi quruluqdan əziyyət çəkirdi. İndi isə gəlib çatdıq sosial şəbəkələrə. Hashtag blokunu bizə hər zaman əməkdaşımız Oğuz Altay təqdim edir. Bu dəfə isə mənim də bir yeniliyim var sosial şəbəkələrdən və deməli bu yaxınlarda WhatsApp-da adətən daha çox, yəni WhatsApp Messenger-ından istifadə edirəm. Yazışıram və göz önümə, yəni ki, nə çıxdı? Sən demə, kimlənsə biz yazışanda, orada yəni ki, qırağa çəksək həmin o yazışmanı, orada xüsusi bir işarə gəlir. Onun üzərinə basırsan və həmin bu chat yuxarıda qalır. Məsələn, ondan sonra sən 100 dənə adamla yazışırsan,
danışa bilərsən, amma yenə də ən birinci həmin o məsələ, ən önəmli saydığın bir yazışma insan qala bilər. Heç bunu bilirdin, sancaq işarəsi belə gəlir. Təxminin bir ay olar ki, artıq bu doğrudan bilirdin. Amma heç görsən mən səndən nəsə xəbər öyrənən kimi dərhal səninlə paylaşaram, amma sən mənə eşitməmişdin belə bir yenilik. Amma sən həmişə mənə deyəndə mənə yenilik olur. Qoy bu dəfə də mən birini nəyisə bilmiş olum. Olar elə. Razılaşdıq. Razılaşdıq. Biz isə gəlin izləyə hal-hazırda Oğuz Altayın təqdimatında hashtag blokuna baxaq. O bizə hansı yeniliklərdən danışacaq. Salam, baxmağa nə var deyib hashtag izləyənlər. Hər zaman olduğu kimi bu gün də gəlmişik ki, sosial şəbəkələrdə baş verənlərdən xəbərsiz olanları məlumatlandıraq. Məlumatlanmaq istəyirsinizsə ekrana yaxın əyləşin. Başladıq. Güney Azərbaycan gəncləri bir araya gələrək gözəl ifa sərgiliblər. Onlar dağlar başı dumandı, bura Azərbaycandır. Andola Səttərxana düşünmə ki, İrandır deyiblər. Bu gözəl görüntünü izləyənlər isə öz şəxsi profillərində paylaşmadan keçə bilməyiblər. Başı dumandı, bura Azərbaycandır. Dağlar başı dumandı, bura Azərbaycandır. Andola Səttərxana düşünmə ki, İrandır. Andola Səttərxana düşünmə ki, İrandır. Çində maraqlı hadisə yaşanıb, yeni ailə quran cütlük toyun sonunda gözlənilməz qəzayla üzləşib. Nigah bağladıqdan sonra əlindəki gül dəstəsini qonaqlara atmaq istəyən gəlin restoranın tavanını çürüb. Daha bir çoban sosial şəbəkədə məşhurlaşıb, o qoyunları öz dili ilə çağırmağa cəhd edib. Çobanın bu cəhdi isə uğurlu olub. İzləyək, özünüz də şahid olacaqsınız. Yala, adamın birisi çıxmış, qoyun çağırmaqdan bahsediyor. Qoyun öyle çağırılmaz. Baxın, anlatmıyor, konuşmuyor. Şu anda tək hamilədə o qoyunları buraya götürəcək. Siz də seyr edin. 3, 2, 1, 0. Şu anda istişare yapıyorlar. Gidelim mi, gitmeyelim mi? Görüyorsunuz, manzara mükemmel. Bütün koyunlar tek hamlede ayağımda. Sırada sosial şəbəkələrdə paylaşılan yaşlı nənənin maşın içərisində gözəl bir rəqs hərəkətləri var. Gəlin o görüntüləri izləyək. İndoneziyada yaşayan və bir zamanlar dünyanın ən kök uşağı adını alan Arya Premiana son görünüşü ilə hamını heyran edib. 12 yaşlı Arya mədə kisritmə əməliyyatı ilə 83 kg arıqlayıb. 190 kg-dan 107 kg-a düşən və arıqlamağa davam edən Premiana indi özünü yaxşı hiss etdiyini və digər uşaqlar kimi həyat tərzi sürdüyünü bildirib. Mr.
Miss Tribinin oxşarı sosial şəbəkə istifadəçilərini təəccübləndirib. Pakistan vətəndaşı olan bu şəxs həm Miss Tribin kimi geyinir, həm də onu kimi saç üzümündə gəzir. O, bundan istifadə edib reklam çarxlarına və yumoristik seriallara da çəkilir. WhatsApp istifadəçilərimiz ekrana yaxın əyləşsin, çünki bu xəbər onların ürəyincə olacaq. Artıq WhatsApp qruplarında 4 nəfər eyni anda görüntülü danışa biləcək. Facebookun yaradıcısı Mark Zuckerbergin sözlərinə görə istifadəçilər WhatsApp messengerində şəxsi zənglər üçün 2 milyarda yaxın dəqiqə sərf ediblər. Elə bu səbəbdən də qrup zəngləri funksiyasının yaradılmasına qərar verilib. Ancaq video zənglərin yaxın günlərdə baş tutacağı bildirilir. Məşhurlar bu gündə ən yeni şəkillərini Instagram sosial şəbəkəsində paylaşıblar. Onların bir neçəsini seçmişik. Gəlin baxaq görək şou nümayəndələri hansı paylaşımları edib. Beləliklə, bu sizə çatdıracağım sonuncu paylaşımlar idi. Hashtag bugünlük yekunlaşır. Bizimlə bağlı fikirlərinizi Günah Sevənin Facebook səhifəsində yazmağınızı unutmayın. Eyni zamanda maraqlı paylaşımları göndərin ki, yayımlayaq. Növbəti hashtagda görüşənə dək. Sağ olun, sağlıqla qalın. İndi isə əziz izləyicilərimiz, biz sizi Qara Dənizin incisinə səyahətə aparacaq, çünki virtual turun zamanı gəlib çatdı və ümumiyyətlə Batumi şəhərindən söhbət gedəcək. Çox bəyənirəm bu gözəl şəhəri və hətta söyləyirlər ki, azərbaycanlılar üçün əslində bu elə də yad bir şəhər deyil, çünki Azərbaycandan bir il ərzində, yəni ki, dəfələrlə bir çox turistlər məsələ Batumiyə, yəni istirahətə gedirlər, çünki həm bizə yaxındır, həm hər zaman yəni ki, sırf azərbaycanlılar belə deyim, gülər üzlə yəni orada qarşılayırlar. Və mərkəzi küçələrində də hətta bir küçəsinin adı Bakı adlanır, yəni ki, Bakının şərəfinə qoyublar həmin küçəni. Amma belə deyədim, ən çox məhz mənim diqqətimi Batumidə nə cəlb eləyir? Dəniz kənarı bulvarın bulvarda, demək ki, Ali Vianino abidəsi var və həmin o abidəni, belə deyim də, müəllifi söylüyür ki, ümumiyyətlə, azərbaycanlı bir gəncin və gürcü qızın, belə deyim, əbədi və belə deyim, böyük sevgisini ifadə edən bu, belə deyim də, abidəni mənim üçün yaratmaq çox böyük bir fəxr idi. Yəni, onu çox fəxrlə vurğulur və hətta, belə deyim, heykəl təraşlıq baxımından bu çox fərqli bir yəni, abidə sayılır, qeyri-adi və fərqli. Doğrudan da maraqlı abidədir və sosial şəbəkələrdə kim Batumiyə gedirsə, demək olar ki, mütləq Ali və Nino ilə şəkil çəkdirir, Rabidə ilə şəkil çəkdirir və paylaşır. Ümumilikdə, Batumi çox rəngarəng bir şəhərdir. Hansı ki, çimərlikdən cəmi cümlətani bir neçə metr aralda siz özünüzü tarixə, hansısa bir tarixi abidənin qarşısında və yaxud da tarixi tikilinin içərisində tapa bilərsiniz. Çoxları Batumini kazino, diskoteka və çimərli həyatı ilə məşhur hesab eləsə də, əslində Batumidə çox sayılı şəlalələr, tarixi abidələr və ecazkar təbiət var ki, doğrudan da insanları özünə bir sihirli məhfum kimi cəlb edir. Gəlin birlikdə yeganənin bizə təqdim elədiyi virtual turda Batumiyə səyahət edək. Thank you.
Gürcüstanın Qaradəniz limanı və Acarıstan Muxtar Respublikasının paytaxtı Batumiyədir səfərimiz. Turizm mərkəzi olan Batuminin əhalisi yayalarında 400 min nəfərə çatır. Batumi Cənubi Qafqaz dəmir yolunun və Bakı neft boru xəttinin qurtardığı əhəmiyyətli liman və ticarət mərkəzidir. Türkiyə sərhəddindən 12 kilometr məsafədə yerləşir. Acariya əhalisinin 73%-ni gürcülər təşkil edir. Acariya ərazisi 2,9 kilometrdir. Ümumilikdə əhalisi 400 min olsa da, 180 mini Batumidə yaşayır. Son illər Batumiyə gələn turistlərin sayı artıb. Təkcə turizm mövsümü ərzində Batumiyə ümumilikdə 800 min turist gəlir. Turistləri qəbul etmək üçün Acarıstanda 325 otel və 20.974 restoran var. Batumidə kino, caz və digər festivallar keçirilir. Turistlər üçün müxtəlif şov proqramlar təşkil olunur. Bulvar ərazisində kənardan baxanda donuz başına bənzəyən simvolik niyah bağlamaq üçün yerdə var. Batumi çimərliyi özünə məxsus ekoloji cəhətdən təmizdir. Burada insanlar sərbəst və çox rahat şəkildə dincələ bilirlər. Çimərlikdə göstərilən əyləncə xidməti də istirahətə rəng qatır. Çimərliyin daha bir fərqi isə qumun olmamasıdır, ancaq yerdə çınqıllı daşlar görmək mümkündür. Piazza meydanı Batuminin mütləq görməli məkanlarından biridir. 2009-cu ildə tikilən meydan insana Avropa şəhərlərini, xüsusilə də İtaliyanı xatırladır. Təxminən 6000 metrlik ərazisi olan meydanda otel, kafe və pivəxanalar fəaliyyət göstərir. Meydanın girişində yaradılan səhnədə yay axşamlarında canlı musiqi oxunur. Bugünə qədər burada tanınmış dünya şöhrətli ifaçılar Placido Domingo, Sting, Michel Legrand, Tamara Gvercicelli, Macy Gray, Chris Botti və başqaları konsert veriblər. Daha bir gözəl mənzərəsi olan məkan 50 metr hündürlüyü olan Mahunçeçi şəlaləsidir. Onun yanında isə 12-13-cü əsrə aid daş körpü var. Bu körpü Gürcüstanın məşhur çariçası Tamaranın adı ilə bağlıdır. Körpü onun qoşununun buradan keçməsi üçün tikilib. Onun yanında həm də təmiz, çoroq ilə çirkli Açaristxalı çayı qovuşur. Batumidə şərab içmək üçün ən gözəl yerlərdən biri Ajarian Winehouse-dur. Burada şərab yüksək keyfiyyətdə hazırlanır və elə zavodun həyətində olan kafedə müştərilərə təqdim olunur. Nadir olan şərablar da məhz buradadır. Hətta onu da deyim ki, Stalinin ən çox xoşladığı Çixaveri şərabı da burada hazırlanıb. Amerikanın keçmiş dövlət katibi Hillary Clinton da burada qonaq olub deyirlər. Batumi heç də böyük, gözəl, tarixi yerləri bol olan bir yer deyil, amma daha ucuz, səliqəli, təmizdir. Bir turist üçün hər şey olan bir şəhərdir. Ümumiyyətlə, sakit, dincəlmək üçün ideal yerdir. Batumidə alış-veriş etmək üçün ən böyük bazar Hopa sayılır. Qaradəniz sahilləri çox təmizdir. Düzdür, biraz dərin və ayağınızı əzəcək xırda dənizdaşlarının olmasına baxmayaraq və eyni zamanda dəniz kənarında uzanmaq üçün isti qum tapmamanıza baxmayaraq, bu dənizə girmək üçün bir çox əziyyətə dəyər. Şəhərdə tarixi bir muzeydə fəaliyyət göstərir. Muzeydə əsasən yerli rəssamların əl işləri sərgilənir. Batumidə ən çox bəyənəcəyiniz şeylərdən biri də yaşıllıqların bol olmasıdır. Yaşıllıqlar çox yaxşı qorunur. Bu, havanın da təmiz olmasına gətirib çıxarır. Çatdıq Ulduzun qonağı bölümünə. Bu dəfə Ulduz bizi gənc və istedadlı bir insanla tanış edəcək. Hər zaman olduğu kimi söhbət Sənandan gedir. Sənan nə ilə fərqlənir? Nə ilə fərqlənir? O, xüsusi belə deyim, orijinal qulaqlıqları düzəldir. Məsələn, adətən tez-tez olur da, yəni ki, telefonda işlədir və yaxud xüsusi başqa böyük bir qulaqlıqlar da var. Yəni, onlar xarab olur və düşünürük, aha, bu orijinal idi və qiymət əslində elə də ucuz deyil, hardan biz tapaq. Amma yəni, Bakıda yeganə insandır ki, həmin Sənan, o bunları düzəldir. Bilmirəm, fikir vermişsən ya yox, onların nagilləri həmin o qulaqlıqların çox, belə deyim, nazik, çox olur, incə olur. Amma Sənan onları da düzəldir. Yəni, demir ki, artıq yox, bu xarabdır, gedin başqasını alın. Yəni, bütün, nəyi versən belə, yəni, o sənə düzəldəcək. İşdir yəni. Və çox çətin işdir həm də. Sanki zərgər dəqiqliyi tələb eləyir.
Nə yaxşıdır ki, Ulduzun qonağı, bax, bu gün maraqlı olacaq. Mənim üçün də maraqlı bir izləmədir. Hətta bu yaxınlarda artıq Sənan tək deyil, yəni ki, bir neçə yəni belə təmirlə məşğul olan insanlarla artıq səhifə də açıblar. Yəni, kimsə maraqlansa belə səhifə də onlara müraciət elə bilər, məxud mənim belə bir qulaqcıqlarım var, düzəldə bilərsə. Yəni, artıq daha belə deyim də əl çatan olub və düşünürəm, müraciət edə bilərlər insanlar. Nə yaxşı ki, Bakıda belə insanlar var, hansı ki, xarici ölkələrdə hazırlanan orijinal qulaqlıqları məhz burada təmir eləyirlər və bunun üçün başqa yerlərə getməyə ehtiyac yoxdur. Elə Ulduz da belə insanları bizə rubrikasına təqdim eləyir. Bu dəfə də gəlin onu izləyək. Hər vaxtınız xeyir olsun, əziz dostlar. Ulduzun qonağı efirdədir və çox maraqlı bir qonaqla qarşınızdayam. Bu Sənandır. Özünü çox narahat hiss edir əslində Sənan. Çox istəyərdim ki, sən rahat olasan. Çünki biz burada səninlə söhbət eləyəcəyik. Sualları istədiyin qədər düşünüb cavab verə bilərsən. Mənə deyir ki, əvvəlcədə mənə sualları dinən, mən bilib nə cavab verəcəm. Amma ona ehtiyac qalmayacaq, çünki işin barəsində sual verəcəm. Sənanın çox maraqlı bir işi var. Doğrudan da ilk dəfə eşidəndə mən məhətər qaldım ki, belə insan var. Hətta bayaq Zaurla danışdım. Qonağın kimdir deyə soruşdu məndən. Dedim ki, navurtik ustadı, qulaqçıq ustası. Qulaqçıq ustası. O deyir ki, belə qulaqlıq, yaxşı. Qulaqlıq ustası. Və Zaurik, belə insan var. Belə insan var da orada yiyənik. Mən də özüm çox bayaq. Səndən bir dənədir. Miri Yusufun maxsını döyəcəm, məndən bir dənədir. Yəni, yoxdur da, başqa mən rast gəlməmişəm. Qismən var, yəni, reklam olmasın. Əslində, mərkəzi onu vermək deyim də. Orada bəzi ustalar var, düzəldirlər bunu, qismən. O da keyfiyyətli sorun, məsələn, kleyinə vurmurlar. İndi mən buradan deyirəm, kley vuracaqlar sonra, bazarımızı öldürürlər. Əslində, düzün desəm, məsələn, Sənanın ilk də həmin gün tanış olduğuna deyim, gəlim səni çəkim də, Sənan, gəlim səni necə iş gördüyün çəkim. Dedi, yox, olmaz, mən o stiri açıqlaya bilmərəm. Əslində, bir tərəfdən düz eləyirsən, çünki artıq görüb, ustalar çünki bilirlər, mən məsələn baxsam onu bilmərəm, amma onlar artıq biləcək, bu da sənin işinə ziyandır. Amma yenə də istəyərdim danışasan ki, necə oldu başladın? Yəni, ilk dəfə. Buyur. Birinci, xalı oğlum Uğur mənə qulaqlıq vermişdi. Sennheiser HD-202, bunu da deyim, bəlkə kimsə almaq istəyir. Yaxşı qulaqlıq. Denə. O qulaqlığı vermişdi mənə. Onun jack hissəsi, yəni cihazı birləşən hissəsi xarab idi. Mən də təmirdən azmaz başım çıxırdı, amma sırf otur, yəni qulaqlıq təmirdə. Belə şeylər yox idi. Götürdüm qulaqlığı, kəsdim arasına. Hansısa bir başqa qulaqlığın jackini birləşdirdim, işlədi. Yəni, xeyli müddət işlədi. Ondan sonra yəni, bir gün belə 60-ın yerində dedim, bəs bu qulaqlıqlar xarabında cəmat neynir belə, hamısını atır. Oturdum, araşdırdım Google-da falan, yəni replacement deyilər, təmir hissələri. Onları araşdırdım, var imiş belə bir şeylər, yəni özü nə qədər, ən qədər. Onları aldım, demək olar bu biznesə, yəni 3 manatdan başladım. Çoxdan deyir, biznesə yəni, pul lazımdır, pul lazımdır, heç də pul zat lazım deyil. İstəsəcə, yəni, gəyib, yəni, Starbucks-da içsiniz kofeyi 3 manatı, gəyib o biznesə başlaya bilərsin məsələn. Belə-belə... Belə başlayan çox iş adamları var hal-hazırda. Başlaya bilməyənlər, belə deyim də, tənbəllərdir. Bəhanə eləyirlər. Bəhanə eləyirlər. 3 manatdan başladım, amma ilk aldığım o plug dillər, jacklər, onlar keyfiyyətsiz idi. Çünki bir hissəsi keyfiyyətsiz dəmirdən, bir hissəsi də keyfiyyətsiz rezindən idi. Onlar getmədi, müştərilər narazılıq ediyoruz. Xarab olur qulaqlığım, pulumu qayda. Biz bu vəziyyətə dözə bilmirdim də. Ona görə araşdırdım, bunun daha keyfiyyətli, Sennheiser firmasının olan plaqlarını aldım. Ondan sonra başladım, yəni artıq keyfiyyətli iş görürüm. Yəni, bu dəqiqə səhifəmizdə yəni, 135 dənə feedback var, yəni müştəri rəyi var. Onların 131-i 5 ulduzdur, yəni hamı razı qaldı. Qalanı 2 ulduz tanımıram kimdir, ciddən tanımıram, 1 ulduz veriblər, bilməm kimdir. Olur, belə kimsə paxılığından verib yəqin. Bir ulduzda bir müştərimiz vermişdi, o da qulaqlığını gecikdirdiyimizə görə, haqqına da yəni. Hal olsun ki, 4 ulduz. Gecikdirmişdiniz yəni, yəni ki, iş çox oldu ona görə. Yox, əslində qulaqlığının özünün problemi biraz çox idi, ona görə gecikmişdi. Təkcə qulaqlıqdır, yoxsa artıq başqa... Qulaqlıq, sonra AUX kabelləri var, hansı ki, MP3 player yox, hə, belə cihazlara qoşurlar, səs. 3,5 mm-li, bir də o bir tərəfi də 3,5-dir. Səsi digər bir tərəfə ötürür, belə deyim. O kabelləri düzəldir.
bəzi istisna hallar var, məsələn, jurnalistlərin istifadə edəyə mikrofon kabelləri var. iRig deyilər deyilsin, belə bir şey. Onu düzətmişdim, BBC əməkdaşı idi. Ona çox vacib anda kömək edəmişdim. Özüm qəhrəman kimi. Məncə qəhrəmansan, yəni bu baxımdan doğrudan da bəzi işlər var ki, onlar doğrudan da əziyyət tələb edir, yəni düşüncə tələb edir. Yəni mən fikirləşirəm ki, naushnik çox, yəni qulaqlıq çox nazik şnurlardır. Yəni onun içərisində gör nə qədər insan yaxşı bilməlidir ki, bunu eləsin. Və bayaq biz çəkilişdən əvvəl söhbət edəndə dedi ki, ilk dəfə bunu da deyəcəm. Tezliklə radio ilə nəsə onu danış, mən başım çıxmadı. Buyur. Necə eləmişdin? Burada taxtlıqları, mikrofon məsələn. Əgər xarab olsa, düzəltdirə bilərsiniz, kömək edə bilərsiniz, problem yoxdur. Jurnalistlərə endirmə. Nə gözəl. Demək ki, yəni atmaq lazım deyil. Sənan artıq yardıma çatdır. Mən də qulaqlıqlarımı atırdım, düzünü desəm. Hə. Amma bir dənə maraqlıdır mənə. Orijinal olan qulaqlığı məsələn düzəldirsən yoxsa? Ancaq orijinal olan qulaqlıqları təmin edirik. Amma belə deyim də, məsələn fake olan, yəni A klass, yəni belə variantlarda olan qulaqlıqları biz düzəltsək, sonra yəni 2 gündən sonra qulaqların başqa səsində problem oldu. Sonra müştəri gəlib bizə dedi ki, bəs siz yaxşı düzəltdiniz. Bu qədər qiymət verdim, pul verdim, xarab oldu. Bu hallarla bir dəfə rastlaşmışam, ona görə indi yaxındır. Yaxın, məncə də düz eləyirsən, çünki fake olanlar yenisi belə çox tez, yəni sıradan çıxır. Hətta mən sizə deyim, şəhərdə bir iki yerdə var, orijinal adı ilə satılır. Hətta deyirlərini A klasda falan. Onu mən bir dəfə almışdım, alanda işləmədi ki, ver başqasını verir. Yəni qulaqlıq ki alanda işləmir, onu yəni pul. Yəni bəs necə ayırd eləsinlər bunu? Həm bizim səhifəyə izib məlumat ala bilərlər. Bizim həm də WhatsApp qrupumuz var. Orada daimi məlumat veririk. Həmin bu təmirçinin nömrəsi ilə bizə əlaqə saxlayıb sizi qrupa əlavə edə bilərlər. Nə gözəl. Onda biz qeyd eləyərik aşağıdan bütün sən məlumat verərsən mənə. Necə ayırd eləmirlər? Yəni əslində hər qulaqlığın özünün ayrıdır. Məsələn, ən incə bir nüansı deyimsə, tutaq ki, iPhone qulaqlığı var. Burada olsaydı göstərərdim. iPhone qulaqlığı var. Məsələn, kabelini belə əyəndə, bir var yumru kimi dayanır. Yəni kəskin əyilmir də. Bir də var kabeli belə əyirsən, birbaşa elə əydiyin yerdən kəskin əyilir. Qatlanma olur. O bilinir ki, yəni, orijinal deyil, yəni, fake. Maraqlı məlumat idi bu da. Yəni qapağı bir dənə bilirsən, açılır. Sırf iPhone qulaqlığındadır yox. Bu. Çox qulaqlıqlar deyək. Məsələn, kimisi Samsung işlədir. Samsunglar da, hə. Onlar biraz ayırd eləmək çətindir, düzdür. Onu heç biz bəzən ayırd edə bilmirik. Əslində, həyatımızın çox önəmli bir hissəsini tutur qulaqlıq. Yəni, mən onsuz evdən çıxanda artıq özümü çox narahat hiss eləyirəm, musiqisiz qala bilmirəm məsələn. Ona görə çox önəmli bir nüansdır bu. Mən sənə uğurlar arzulayıram, səndən çox şad oldum səndən tanış olmama. Yəni, nəinki qulaqlığı yəni, sıradan çıxanda sən təmir edəcəksən deyə. Həmçinin səni tamaşaçılarımıza tanıtdığıma görə şadam ki, onlar da artıq bunu bilirlər. Bu da oldu. Çox gözəl və sənə müraciət eləyə bilərlər və sən biz dedin, neçə nəfərsiz? Biz deyəndə əslində azıq, sayı açıqlamayayım mən. Yaxşı. Azıq, çox azıq. Bir əlin barmaq sayı qədər deyə bilək. Yəni, amma bu da gözəldir, yəni tək deyil, sən və komanda şəklində çalışırsınız. Məni çox adam görüb, çünki qulaqlıqları mən götürürəm əksərən. Kuryer çatdırmayan deyəndə mən dövrəyə girirəm. Ona görə məni həm də kuryer kimi tanıya bilərsiniz. Əsas məsələ qulaqlıq sonda təmir olunur, əgər orijinalsa təbii ki. Və təşəkkürümü bildirirəm. Dostlar, məlumatları aşağıda qeyd elədik. Mütləq siz də müraciət eləyə bilərsiniz, qulaqlıqlarınızı təmir eləyə bilərsiniz. Artıq onlara atmağa ehtiyac yoxdur. Bir şey qeyd etmək istəyirəm. Birincisi, qulaqlıq alarkən, yəni əsas qiymətlə yox, keyfiyyətə önəm vermək lazımdır. Keyfiyyətlə az əvvəl qeyd etdim, necə ayırd eləmək olar. Ya da biraz yəni özünüzü sıxın, səbrinizi sıxın, eBay-dan ya AliExpress-dən yaxşı qulaqlıqlara sifariş verin. İkincisi, Bakıda satılan qulaqlıqların demək olar ki, əksəriyyəti orijinal deyil. Bəzi o böyük mağazalar çıxmaq şərtindən. O mağazalarda qiymətlər çox yüksəkdir. Yəni 11 manata satılan Xiaomi qulaqlığı 25 manata satılır. Mənə çox toxunur həqiqətən. İnsanları biz aldatmaq kimi çıxır. Aldatmaq kimi çıxır. Bunu çox deyə bilmədim. Aldatmaq kimi çıxır. Yəni
belə eləməyin xahiş edirəm. Heç olmasa bir 20 manat satın cəmat ala bilsin. Bəli, düzdür. Amma buna biz qarşı bilmədiyimizə görə başqa variantlara... Hə, başqa variant. Bir də bu var. Məsələn, öz qulaqınız xarab olubsa, onu təmirə gətirəndə, əgər çox pulunuz yoxdursa, başqa bir xarab qulaqınız varsa, onu da verib, yəni, həmin qulaqlığın təmirində endirim əldə edə bilərsiniz. Necə? Məsələn, atıram, bir qulaqlığı verdiniz təmirə, onu biz düzəltdik. Bir də başqa qulaqlığınız var, onu verirsiniz, biz onu elə bir zapças deyilər də. Hə, başa düşdüm. Zapças kimi götürürük, biz dəyəni hesablayıb həmin qulaqlığını təmirində endirim edirik. Aa, çox gözəl, hər cür yəni şərait yaratmışsınız ki, həm sizə faydalı olsun, həm də onlara. İşin maddi tərəfindən çox istəyirəm ki, qulaqlıq mədəniyyəti yaransın, həm də ziyandır qulaqlığa. Məsələn, gedib 1-2 maddi qulaqlıq alırlar, sonra həkimlərin yanında sıra gedir. Onun fərqi var deməli. Çox var. Səs yəni artıq qulaqlara keyfiyyətsiz səs təsir edir. Keyfiyyətsiz qulaqlığın tizi çox olur, basır demək olar olmur. Amma keyfiyyətli qulaqlıqlarda balanslaşıb səs. Onlar hamısı xaricdə, məsələn, həkimlər test edir, nə qədər testlərdən keçir, ona görə yəni. Çox maraqlıdır. Bugün kifayət qədər maraqlı məlumatlar. Həm özüm aldım, həm də mən çalışacağım ki, bu məlumatları daha da geniş bir şəkildə yenidən görüşəndə tamaşaçılarımıza çatdıraq. Burada vaxtımız az olduğuna görə. Amma yenə də əsasları çatdıra bildik, əziz dostlar. Düşünürəm ki, siz də məlumatları aldınız, faydalandınız. Mən isə Ulduzun qonağı olaraq, yəni biz komanda şəklində yenidən gənc istedadların axtarışına çıxmaq üçün gələn rubrikaya qədər sağollaşırıq. Sağ olun. Sağ olun. Belə, bu bir saatlik vaxt haradan gəldi, necə keçdi, heç xəbərimiz belə olmadı. Ona görə ki, elə sizinlə birlikdə rubrikaları izləyirik və bizə də maraqlı gələn məqamlar olur. Düşünürük ki, tamaşaçılara da kifayət qədər maraqlıdır bu məlumatlar. Biz gedirik ki, növbəti verilişlərlə sizin evinizə qonaq gələk. Bu bir saat ərzində sizinlə həmsöhbət mən Aytən və Sabina idi. Bəli, dəyərli izləyicilərimiz, bizi Instagram səhifəmizin vasitəsilə də izləyə bilərsiniz. Hal-hazırda həm Instagram səhifəmizi, həm də Facebookumuzu görürsünüz. Veriliş boyu isə əynimizdə bu gözəl geyimlərə görə biz Eccentric mağazasına dərin təşəkkürümüzü bildiririk. Hal-hazırda onları da izləyirsiniz və bu gözəl geyimləri seçmək üçün səhifəyə daxil olun. Biz gedirik ki, yenə də sizin evinizə qonaq gələk, salamat qalın. Hələlik!